Mehman bəy, əvvəla siz bu yaxınlarda açıqladınız ki, sizin evinizə gizli kameralar qoyulubdur. Sizin görüntüləriniz çəkilibdir, şantaj edilmişsiniz. Çox uzun yox, bunu başqa efirlərdə demisiniz. Qısaca olaraq bizim efirdə deyin. Necə çəkdilər, hara ötürdülər, niyə çəkdilər? Deməli, bu yaxınlarda mənə dədəm, qardaşım zəng eləyib ki, Mehman, sən ağlını başına yığmalısan, sakit durmalısan, əməkdaşlıq eləməlisən. Mən də soruşdum ki, nə baş verib? Deməli, qara maskalılar mənim qardaşımı, dədəmi gecəykən evdən yəni həyata çıxmışdılar. Onları oğurlayıb aparıblar qara bir otağa. Üzünə projektorla bu işıqları vurublar. İşıqları üzlərinə vurub qabaqlarına televizor qoyublar. Və televizorda mənim seks kasetlərimi, yəni seks səhnələrimi qoyublar. Deməli, mən 2019-cu ildə həbsdən çıxmışdım. Mən həbsdən çıxanda artıq Dövlət Təhlükəsizlik Xidməti mənim evimə, otağıma kameralar qoymuşdu. Göstərdilər ki, mən hansı hoqqalarda çıxmışam, qoquli döymüşəm, sabunla oynamışam, başqa şeylər eləmişəm. Lakin bunu da göstərdilər 76 yaşlı dədəmə. Dədəm də mənə qayıdıb dedi ki, ay Mehman, mən belə baxıram ki, sən bir mənlə olmamısan da, yəni sən nağaymısan, sən nələr eləmişsən və s. Bunların qabağına deyiblər ki, bəs susmalıdır. Mənə zəng eləyir, mən deyirəm ki, susmaq artıq bundan sonra ayıbdır. Bunlar olmasaydı bəlkə susardım, amma İlham Əliyev başa düşməlidir ki, Mehman Hüseynov şantaja uymur, Mehman Hüseynov hədə dildə başa düşmür. Yəni İlham Əliyev artıq son 2 gündə başa düşdü ki, Mehman da şantaj eləyə bilir, Mehman da hədə dilində danışa bilir və görürük ki, bu ona sərf eləmir. Yəni mənim səhnələrim göstərilib atama, qardaşıma deyiblər ki, sus, mən susmadım və nə oldu bilirsiniz nə oldu? Mənim susmadım deyə. Elə oldu ki, ekskluziv sənin efirində deyirəm. Elə oldu ki, dədəm biraz tozlu da, vurandı. Dədəm vurubdu, kafedə bir xala da buna yaxınlaşıb, hökumət tərəfindən yaxınlaşıb, bu da aparıb mənim otağıma. Ay, mənim otağıma olub, deyiblər ki, Rafiq dayı, salam aleyküm, Mehman susmadıysa bir özünə də bax. Və dədəmi, aləm dərd bir-birindən. Bu bağışlanmır. Ona görə də mən İlham Əliyevə mesaj vermişəm ki, yay, hətta mən deyirəm ki, qızlarına görsətsin, kayf alsın, görsün ki, kişi necə sevişməlidir, kişi hansı performanslar eləməlidir, mən heç nədən utanmıram, heç bir ayıb iş görməmişəm, mən də, Qabil bəy, sən də, sənin izləyicilərin də, hamısı sevgi nəticəsində əmələ gəliblər. Ata, anamızla yatıb və bizi doğub. Ola bilsin ki, Əli Nağıyev düşünür ki, bəlkə o barmaqdan əmələ gəlib. Onu mən deyəmmərəm. Yəni ona görə məni güdüb ki, görsün bəlkə başqa üsullar. Mehman müəllim, çox üzr istəyirəm. Yəni burada ikinci suala bənzər bir olacaq. Yəni siz bu qisas metodunu başqa cürə də seçə bilərdiniz. Axı burada sizin həyatınız təhlükədədir. Bir də onu demək istəyirəm ki, nətər deyim, sizin ölüm bu həyatınız təhlükə altına girdi. Hətta mən də o videoları çox kanallarda paylaşdırdım və siz məcbur oldunuz ki, daha təhlükəsiz yerə daşınasınız və deməli Mehman Hüseynov başqa cürə də qisas ala bilərdi. Bir, ikincisi Mehman Hüseynov bizim efirdə daha açıq danışa bilər. Bizdə demokratiyanın dibidir.